Goranboyun Qarabucaq kəndində bədbəxt hadisə baş verib. Toyuna hazırlaşan 29 yaşlı Seymur Paşayev yaşadığı evdə elektrik xətlərini düzəldən zaman onu cərəyan vuraraq öldürüb. Yaxınları onu xəstəxanaya çatdırmaq istəsələr də artıq gec olub. Mərhumun əmisi bildirib ki, sentyabr ayının 9-u qız, 13-ü isə Seymurun oğlan toyu olacaqmış. O, 3 bacının bir qardaşı olub. Fövqəladə Hallar Nazirliyinə Astara rayonunda nəzarətsiz ərazidə dənizdə bir nəfərin batması barədə ilkin məlumat daxil olub. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Məlumatla əlaqədar dərhal Nazirliyin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin xilas ediciləri axtarışlara cəlb olunub. Hazırda batdığı ehtimal olunan Astara rayonu Kirjəbə kənd sakini 1995-ci il təvəllüdlü Həsənzadə Şamxal İdrak oğlunun axtarışları Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən davam etdirilir. Qeyd edək ki, bugün Fövqəladə Hallar Nazirliyi bir daha əhaliyə müraciət edərək, küləkli hava şəraitində dənizə girməyin təhlükəli olduğunu xatırlatmış və müvafiq təhlükəsizlik qaydalarına ciddi riayət etməyə çağırmışdı.